söz yazmışlar. Niye tehdit yaparsın? Tabi eylemişler de öyle. Kim diyecek? O yazılmıştı da niye diyeceksiniz onu? Biz ne yapalım? Biz kimiz? Ha. O kardan gelen ham sordadı. Sen de doğru. Kardeş bize de kaç da kırağa durursan. Senin de çek işte. Yani. Bu yoldaşların ikisini de çek lan. O. He, ne en çek. Rayonun gelen orada. Kim yolluyor sizi buraya? Bizi Dövlet yolluyor. Dövlet yok kim? Memnun olayım. Nerman? Nerman yolluyor. Evet, gördüğünüz şimdi dostlar bak bu Çeşen defa olan biz çekiriz. Tezden üstünde yeni bir şey yaparlar. Yani daha üstünde Tezden Hasebe yolunun istismarını. Başa çattırılmıştı da yol temiri. Ve salam. Başa çattırılmıştı yerindeydi. O Hasebe yolu. O niye pozisyonuz? Şimdi başka değişiklik indi bilmiyoruz. Ne değişiklik ne oldu orada? Yaparlar burada. O kompüterde sefiydi. Kompüterde sefiydi olur mu? Bize de geçiydi her şey. Heşne kardeş, heşne. Tamam, heşne mısın? İşiniz avan da olsun, size heşne meşne demir. Maşın da çek giren. Sen ne? Kardeşim, biz Saatalı kəndinin nümayəndələriyik. Kənd sakinləriyik. O gün də gəlmişdilər, mən izah elədim. Mənim adım Məmmədov Ağamir Həmitoğludur. Bizə də dinləmək qabiliyyətiniz olsun, xahiş edirəm. Yəni, bizə çatdırılan məlumata görə, bax, burada dedilər ki, belə bir daş qoyulub. Hansı ki, altdan yazılıb ki, bax, budur. Bax, burada yazılıb ki, 2019-cu ildə başa çatdırılmışdı. Davuri Haçaqaya əlavə elə, nə əlavə etsiniz, öz işinizdir. Yəni, biz də gəldik ki, görək, bu yol nə tərə başa çatdırılıb. Bu bir, ikincisi, bizə dəqiqə, siz ustasınız. İkincisi də bu bizim öz şəxsi işimizdir. Gəlmiş ki, çəkiliş edir ki, baba bu vətəndaşlarla kəs sakinməzlər. Niyə qırağa durursan ki? Mən özüm də çəkəcəm, kəs sakinləm. Baba bu asfalt buraya, 20 metr asfalt buraya nə əsasa tökülür, nə məqsədlə? Hə, deyim. Yol elə bir şeydir ki, yol. Bu yolun qalınlığından yemək olar, bir də enindən. Bu boyda yolu heç kim gibi sinirə bilməz. Bu nə ayrılıbsa bütçədən, onu deyilir. Baba bu asfalt burada nədən ötərdir? Nəyi göstərir? Öz cibindən? Şəxsi mənə. Ay, bəbə, belə deyəmək, pul yığaq verək. Niyə öz cibindən eləyir ki? Maraq nədir? Kömək eləyərdik də. Təzdə pul ayrılacaq bura, asfalt çəkilir. Bə, 7 milyon pul hara getdi? 7 milyon kredi. 7 milyon 300 bin pul ayrılmayıb. Pul hara getdi? Ay, əzsin. İncənə rayonundan gələn gəl ki, 7 milyon pul ayrılıb. Yəni, sən o kişinin işçisi kimi, o kişinin, Nərman kişinin işçisi kimi, sən deyəsən ki, o pul ayrılmıyor. 7 milyon pul ayrılmıyor. Sən dediyin boyda ayrılmıyıb ki, onu asfalt çəksin. Heç nə, qardaş, heç nə. O qarda ayrılmıyor. Sağ olun. Bəli, bu ustaların, qardaşım, bu bax ustaların maşını. Bəli. Yəqin ki, bu, o firma tərəfindən göndərilmişdi. Firma tərəfindən göndərilən bir maşındır. Ondan sonra, nə deyim sizə? Hörmətli həmvətənlərimiz. Yəni bax bunun 1 metrəsi artıq 10 metrdir. Bax bu görə kiçik qatırın mavin dördadır. Onu bax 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 bu da. Burada ayrılmış stoyanka üçün plaşatka asfaltlanıb. Nədən ötəri o hər yer asfaltlanmıyor, bura asfaltlanıb. Bura nə məqsədlə asfaltlanıb onu bilmək istəyirik. Başa düşürəm amma sizin yolunuz çox maraqlı olar. Dövlət, heç bir yok kimdir, şofir. Dövlət ola bilməz. Kimisə şofir. Sən ustadan nə istəyirsən? Usta ilə nə işin var? Usta ilə nə işiniz var? Usta 50 manatını alıb ki, gəl oraya yaz. Nə istəyirsən? Yüzlük veriblər, bizə gedin, onu haça qayəliyin çıxın. Ay, vəssalam, vəssalam. Sizdə heç kim işi yoxdur, qardaş. Sağ olun işin hatta. Bu da lazımdır. Elə olan asfalt budur, də yaxın ki, buraya. Bəli. Mən də Məmmədov Ağamir, Həmitoğlu. Yombulaq kənd sakiniyəm. Hörmətli həm vətənlər, həm yerlər, maraqlı oldu bizə də. Uşaqlardan eşitmişdim ki, kətçilərdən eşitmişdim ki, buraya gətirib asfalt töküblər. Özüm öz əyəmlə, öz gözümlə görməkdən ötəri gəldim, baxım ki, qardaş, həqiqətən də bu yolda, bax, burada çıngıl yol olmalıdır, hər nə əsaslı olmalıdırsa, bə bu asfaltın buraya, nə səbəblə bu asfaltı buraya töküblər, maraqlıdır. Bütün kənd cəmatına maraqlıdır. O cümlədən kənd cəmatımızda dünəndən bəri yığışıb, hamı sözü bir yerə qoyub ki, qardaş, bizim kəndimizin xəstəxanası olmasa, yolumuz işlənməsə, biz məktəbə uşaq buraxmayacaq. Düzdür, bir məktəb direktoru da, icra nümayəndəmizdə gəldilər, biraz cəmatdan xahiş elədilər ki, hər tərəfli bu, yəni öz təhlilini tapacaq. Biz də çalışarıq ki, dil tapaq. Cənab prezidentin, möhtərəm prezidentimizin ayırdığı sərmayə 4 milyon 1, 3 milyon 300 də 1. Yəni bu
Sərmayə 7 milyon 300 min pul yiyilib, arada yoxdur. Kimlər tərəfi, hansı məmur, hansı quldur tərəfindən yiyilib, onu biz bilmirik. Yəni bu, əgər asfalt yox idisə, bu asfaltın, bax bu gördüyünüz asfaltın və o daşın burada nəsə bir başa düşə bilmirəm. Vallahi mən də bir yarı yaşını keçmiş adam kimi, mən də başa düşmürəm ki, bu nə əsasa, bu asfalt bura nə əsasa dökülüb. Mənə belə gəlir ki, bir çoban kimi öz ağlıma, şuuruma belə gəlir ki, bu yəni o daşı ora vurub, bu çəkilişi eləməkdən ötəri ki, ay cənab prezident, ay yoldaş Mehriban xanım, yol tikintisi, ay gözəl insanlar, bax yol tikintisini mən belə elədim, başa çatdım, asfaltı da çəkdirdik, göndərdik, yola çotumuzu verdik ki, bəli, yol tikintimiz başa çatdı. Yəqin ki, indi nəsə bir tədbir görüləcək, görülməyəcək, bilmirəm. Vobşim, kəndimizdə vəziyyət biraz türklər demişkin kütüdür. Kənd cəmatı güclü izdihamla, indi gedib onda çəkiliş eləyəcəyik. Güclü izdihamla, yəni gözləyirlər bu işin axırı, sonu nə olacaq. Belə də olmaz, daha bu qədər də olmaz. Mən bu qədər, sağ-salamat. Obisi verilişlərimizdə, obisi çəkilişlərdə görüşənə qədər.